Salam, hər vaxtınız xeyir, dəyərli müəllimlər, sevimli müdavimlər. Mən Günel Əliyevanın tələbəsi Nərmin Əlizadə, Şirvan şəhəri Avropa kurslarından sizi salamlayıram. Hamınızı xoş gördük. Bugün bu videonu çəkməkdə əsas məqsədimiz ondan ibarətdir ki, bildiyimiz kimi Günel Əliyevanın ikinci kitabı Işıq Üzü görür. Bu kitabımızın adı Sürətli Öyrənmə Proqramı adlanır. Gördüyünüz kimi Sürətli Öyrənmə Proqramı adlanan kitab özü 3 hissədən ibarətdir. Yəni Sürətli Öyrənmə Proqramı adlanan bu kitabımızın birinci hissəsində bizim açar sözlərimiz və eləcə də Günel Əliyevanın yazdığı qızıl qaydalar tərtib olunub və qızıl qaydalardan istifadə olunub. Bu, deyərdim ki, Günel Əliyevanın kitabları içərisində bu kitab ən möhtəşəmi, ən gözəldir. Çünki bu kitabda kurikulum və pedagogikanı asanlıqla öyrənməyiniz üçün bir sıra qızıl qaydalardan və müxtəlif formalı testlərdən istifadə olunub. Kitabın ikinci hissəsi qapalı test tapşırıqlarından ibarətdir. Yəni, kitabın bu hissəsində sizin qarşınıza çıxa biləcək, yəni müxtəlif formalı qapalı testlərdən istifadə olunur və necə ki, siz artıq qızıl qaydalar və açar sözləri mükəmməl şəkildə mənimsəməklə həmin bu qapalı testlər vasitəsilə də öyrəndiklərinizi daha rahat formada tətbiq edərsiniz. Üçüncü kitab isə deyərdim, bu kitabın üçüncü hissəsi Azərbaycanda bir innovasiyadır, bir yenilikdir. Çünki burada müəllif, yəni Günel Əliyeva, Sürətli öyrənmə proqramı vasitəsilə açıq tipli, situasiya tipli test tapşırıqlarından istifadə etmişdir. Və belə ki, bu situasiya tipli tapşırıqlar gələcəkdə, yəni istifadə olunacaq açıq tipli test tapşırıqları həll etməkdə müdavimlər üçün böyük köməkdir. Yəni, onu demək istəyirəm ki, həmin bu işıq uzu görmüş, sürətli öyrənmə proqramı olan adlanan bu həmin üç hissəli bu kitab, demək olar ki, kurikulum və pedagogika elmi üçün yazılmış kitabların ən möhtəşəmi, ən mükəmməlidir və bu kitablardan öyrənmək, bu kitablarda mövcud olan açar sözləri, qızıl qaydaları mənimsəməklə, testləri öyrənməklə siz kurikulum və pedagogikanı çox rahat və gözəl formada mənimsəyə bilərsiniz. Çünki bu kitablar elmi üslubda, tək elmi üslubda yox, həmçinin elmi və bədii üslubların birləşməsində yazılıb və ona görə də hər birinizə bu kitabların bu kitablardan istifadə etməyi, bu kitabları oxumağa məsləhət görürəm və sonda onu qeyd etmək istəyirdim ki, mən Günel Əliyevanın tələbəsi olmağınla həmişə fəxr etmişəm və bu gün də fəxr etməyə hazıram. O mənim sevimli müəllimlərimdən biridir. Onun yaratdığı, yazdığı bu kitab həqiqətən kurikulum elminə bəxş olunmuş möhtəşəm bir sənət əsəridir. Ona görə də bu kitabları oxumağınıza dəyər. Və eləcə də Şirvan şəhərində, Avropa kurslarında mən Nərmin Əlizadə bu kursun kurikulum təlimçisiyəm və bu kursda da mənimlə hazırlaşan bütün müdavimlərin hamısına dərslər sürətli öyrənmə proqramı. Günel Əliyevanın bu kitabı, yeni çapdan çıxmış kitabı olan sürətli öyrənmə proqramı vasitəsilə dərslər keçilir və burada da bu test tapşırıqlarından istifadə olunur. Yəni, uzun sözün qısası bu kitabı almağa dəyər. Diqqətinizə görə minnətdaram, çox sağ olun.